38 yaşlı Bəxtiyar İmanov 2 həftə əvvələ qədər Milli Elmlər Akademiyasının fizika institutuna iş yeri kimi gəlirdi. Martın 28-də isə onu çalışdığı institutdan işdən çıxarıblar. Dediyinə görə işdən çıxarılmasına səbəb Müxalif Xalq Cəbhəsi Partiyasının üzvü olması, Milli Şuranın son mitinglərində təşkilində fəal iştirak etməsi olub. Maddiyə qalanda 72-ci maddənin C bəndidir. Əmək müqaviləsini güya şərtlərin pozulması. Yumaq üçün adicə cəhbəsilər üçün inzibati həbs alan cəhbəsilər küçədə ünvansız söhüş söyləyib. Güya qondarma maddi ilə həbs olunurlar. İndi mənə də yəqin ki, indi qismətimə bu düşdü. Bəxtiyar İmanov deyir ki, ona təzyiqlər Milli Şuranın 2016-cı ildən talana son şüarı ilə keçirilən mitinglərindən sonra başlayıb. Əvvəlcə qardaşını işlədiyi peşə təhsili məktəbindən, sonra bacısını 12 il dərs dediyi orta məktəbdən işdən çıxarıblar. Deyir, dəfələrlə polisə çağırılıb. Mitinglərdə iştirak elədiyi üçün ilk xəbərdarlığı isə Fizika İnstitutunun direktor müavini Cavad Abdinovun otağına çağırılanda alıb. Elə buna görə də günün birində işdən çıxarılma növbəsinin özünə çatacağını da gözləyirmiş. Elm ocağın şəxsi obyektə çevrilib də ölkədə. Azad fikirli insan heç bir idarədə işləyə bilməz. Bu da bu rejimin tutduğu yoldur. Yəni, sözü ifadə etməməlisiniz, susmalısınız. Yəni, akademiyada bunların belə çıxır ki, şəxsi obyektidir, bizim obyektə işləyə bilməzsiniz. Milli Elmlər Akademiyasının Fizika İnstitutunun direktor müavini Cavad Abdinov Azadlıq Radiosuna bildirib ki, Bəxtiyar İmanov siyasi baxışlarına görə deyil, əmək intizamını pozduğu üçün işdən çıxarılıb. Siyasi baxışlara görə heç kəsi dəvət eləmirik. Bizim vəzifəmiz iş rejimini qorumaqdır. Dəvət eləmişiksə işdən ötürü dəvət eləmişik. Kənar işlərlə bizim nə işimiz? Bu əmək məcəlləsinə görə iş rejimini pozduğu üçün çıxarılıb. Bəxtiyar İmanov isə deyir ki, işə bərpa olunması tələbi ilə məhkəməyə müraciət edəcək. Müxalifət bundan əvvəl də keçirilən mitinglərlə bağlı ondan çox fəalın işdən çıxarıldığını açıqlamışdı. Ancaq onların çalışdığı qurumların rəhbərliyi bunun siyasi amillərlə izah edilməsi ilə razılaşmamışdılar. Ötən il Azərbaycan Xalq Cəbhəsi Partiyasının Neftçalar rayon təşkilatının sədri Əflatun Əhmədli və həyat yoldaşı Ülkər Əhmədzadə məhkəmə yolu ilə işlədikləri orta məktəbə qayıdıblar. Onlar da əmək intizamını pozmaqda ittiham edilərək işdən çıxarılmışdılar.